Avustralya İttifakı'nın kanun verici organı olan Federal Parlament'te 9 senatör ve 14 kongresmenden ibaret Avustralya-Azerbaycan parlamentleri arası dostluk grubu təsis edilib. Səfirliyin təşəbbüsü ve ardıcıl səyləri nəticəsində yaradılan grupun sədri, Federal Parlamentin Seçki Komitəsinin üzvü, Hakim Leybaristlər Partiyasının nümayəndəsi Mike Brilander, sədri müavini isə Müxalifət Liberal Partiyasından Rick Wilson'dır. Avustralya Parlamentində Azərbaycan üzrə dostluq qrupunun yaradılması iki ölkənin qanunverici orqanlar arasında əməkdaşlığın və iki tərəfli münasibətlərin inkişafı baxımından əhəmiyyətlidir. Milli Məclisdə yaradılmış Azərbaycan-Avustralya Parlamentlər arası əlaqələr üzrə işçi qrupunun tərəf müqabili olan Avustralya-Azərbaycan Parlament qrupu iki ölkə arasında siyasi, iqtisadi, mədəni sahələrdə əməkdaşlığın genişləndirilməsi istiqamətində birgə fəaliyyətə öz töhfəsini verəcək.